Salam, hörmətli izləyicilər, hamınızı salamlayıram, xoş gördük. Bugünkü mövzumuz İslamda cadı və sehrə münasibət necədir? Bəzi insanlar elə düşünürlər ki, cadı və sehr deyilən bir şey yoxdur. Bu kimi düşüncələr sadəcə bir cəfəngiyyatdan ibarətdir. Lakin, xatırlatmaq İstərdim ki, cadu haqqında, sihr haqqında Qur'an-ı Kerimdə Maidə surəsinin 90-cı ayəsində və Fələq surəsinin 4-cü ayəsində bu mövzuya kifayət qədər işarələr verilmişdir. Hətta Məhəmməd Peyğəmbərin özünün ölümü ilə əlaqədar 3 ehtimal mövcuddur. Birinci ehtimal, Məhəmməd Peyğəmbər öz əcəli ilə eksudativ plevritdən dünyasını dəyişmiş. İkinci ehtimal, intoksikasiyadan, yəni zəhərləmədən, Xeybər müharibəsində bir yəhudi bir qadın Peyğəmbərin yeməyinə zəhər qatmış. Peyğəmbər yeməyi yerkən, yeməyin zəhərli olduğunu hiss etmiş və yeməyi tüpürmüş, qaytarmış. Amma alimlərin, bir sıra alimlərin rəyi budur ki, baxmayaraq ki, Peyğəmbər bunu hiss etmiş və bilmiş, yeməyi qaytarmış. Lakin ağız suyu və mədə şirəsi vasitəsilə zəhər müəyyən qisim Peyğəmbərin vücudunda öz işini görmüş və Peyğəmbər yaşa dolarkən bu zəhər zaman keçdikcə özünü daha aşırı səviyyədə göstərmiş və sonuçda Peyğəmbər zəhərləmədən dünyasını dəyişmiş. Üçüncü ehtimal isə mistika ilə bağlıdır. Üçüncü ehtimal Peyğəmbər Yəhudi cadugərləri və sehirbazları tərəfindən sehirlənmiş, cadu edilmiş və bunun nəticəsində Peyğəmbər dünyasını dəyişmişdir. Məhz Fələq surəsinin 4-cü ayəsində də buna işarə olunur. Peyğəmbərin sehirlənməsi və Peyğəmbərin cadulanması haqqında. Ümumiyyətlə, İslam dinində olan bir sıra alimlərin rəylərini biz diqqətlə araşdıranda alimlərimiz də cadunun mövcudluğunu təsdiqləmiş. Hətta Fazil Lənkərani Camil Məsail əsərinin 1-ci cildində səhifə 249-da 961-ci suala cavab verərkən belə bir sual verilmiş ki, cadu tamamilə bir ailəni məhv edə bilərmi? Bəli, cavab verilmiş ki, cadu elə bir gücə, elə bir qüdrətə malikdir ki, tamam bir ailəni məhv etmək iqtidarına malikdir. Diqqət göstərdiyiniz üçün təşəkkür edirəm.